Wikipediyada məlumatların doğruluğuna qədər inanmıram. Çünki Wikipediyada təriflər var, yəni istənilən şəxs ora girib onu dəyişə bilər. Ümumi Wikipediyada olan məlumatların hardasa doğruluğuna biraz tərəddüdlə yanaşıram. Sadəcə olaraq məlumatların əsaslı mənbələrdən gəldiyini təsdiqlədikdən sonra, ən az araşdırdıqdan sonra müəyyən mənada inanmaq da olar, inanmamaq da olar, amma bir mənada, bir mənalı şəkildə desəm inanmıram. Mən şəxsən inanmıram. Şairlərin haqqında və yaxud da musiqi sənətçilərin haqqında Azərbaycan Wikipediyasında baxanda görürəm ki, hansısa bir tarix, nə bilim, öldüyü tarix və yaxud da yaşadığı yer səhv məlumat verilib. Mən çalışıram ki, təsdiqlənmiş saytlardan istifadə edeyim, hansısa universitetin saytlarından, beynəlxalq təşkilatların saytlarından mənə daha doğru gəlir, yəni bu informasiyalar. Əvvəllər ensiklopediya, indi isə onu əvəz edən Wikipediya. Nə qədər oxşar cəhətləri olsa da onları fərqləndirən əsas məqam nəzarət məsələsidir. Belə ki, ensiklopediyadakı məlumatlara dövlət nəzarət edirsə, Wikipediyada bu tam sərbəstdir. Yəni istənilən şəxs burada qeydiyyatdan keçib informasiya yerləşdirə və dəyişdirə bilər. Elə ona görədir ki, Wikipediyada tarixi şəxsiyyətlər, şair və yazıçılar haqqında məqalələrdə xoşa gəlməz ifadələrə rast gəlinir. Bu cür informasiyalardan biri də Azərbaycan uşaq ədəbiyyatının banilərindən biri olan Abdullah Şaiq haqqında yazılıb. İnformasiya Texnologiyaları İnstitutunun baş mütəxəssisi İradə Ələkbərova deyir ki, Wikipediya azad olduğundan hər kəs istədiyi informasiyanı yerləşdirə bilər. Ümumiyyətlə Wikipediya açıqdır, yəni azad saytdır. İstənilən adam ora daxil olub informasiya həm götürə bilər, həm də informasiya daxil edə bilər, orada məlumatları dəyişdirə bilər, şəkil yükləyə bilər, video yükləyə bilər. Yəni tam azad saytdır. Yəni onu o cür şəraitdə yaradıblar ki, yəni insanlara rahat olsun. Birbaşa browserdən daxil olmaqla biz istədiyimiz məlumatı orada deməli götürə bilərik. Wikipediyaya nəzarət edən hər hansı qurum yoxdur. Buradakı informasiyaların düzgün və səhv olmasını istifadəçilər müəyyən edir. Bu da özlüyündə Wikipediyanın etibarlı mənbə olmadığını göstərir. Burada əyləncə olmaz. Burada xüsusi elmi mühit var. Yəni müəyyən bir elmi sahəyə marağı olanlar, hər hansı bir hadisəyə marağı olanlar, insanlar yığışırlar və burada müzakirələr aparırlar. Tarixi hadisələr barədə, nəsə geologiya barədə və yaxud da hər hansı digər elmi sahədə müzakirələr gedir və onun əsasında konsensus yaranır və məqalələr təkmilləşdirilir. İradə Ələkbərova onu da qeyd etdi ki, Wikipediyanın Azərbaycan bölməsindən əsasən gənclər istifadə edir. Elmi təfəkkürü, siyasi baxışları olmayan şəxslər isə tarix, sosial, siyasi və iqtisadi həyat haqqında məqalələr yazır.